Salam Melikim, mən Saat Rayon vətəndaşı Qurbanov Əhməd. Özüm Xələf Mirzə Fətəllahxundov küçəsində Başında yaşayıram Xələfində. Deməli belə, mən gedirəm icraya iş üçün neçə illər İcrazəddin Cabbarovun dövrünə, ta ki indiki icra hakimiyyətinin dövrünə qədər. Gedirəm oraya göndərir məşğula, məşğula gedirəm göndərir icra hakimini. Sahil Babayev, sizə müraciət edirəm. Nəyə görə Saat Rayona gəlib bu işsizlərlə maraqlanmırsınız? Gedirik məşğula deyir Sahil Babayev vakansiya vermir, sizə iş verə bilmirik. İki uşaq atasıyam, nə vaxta qədər işsiz qalmalıyam? Dövlət biz də dövlət işçisi. Bu fəhlə işi nəyə görə verilmir ki, biz gedək işləyək? Mənim 30-a yaxın yaşım var. Mənim bu vaxta qədər 18 yaşımdan 28-30 yaxın yaşım var. İşsiz qalmağımı da səbəbkar kimdir? Rayonun icra hakimi yoxsa Sahil Babayev? Siz. Kimdir mənim işsiz qalmağımda yəni səbəbim? İki uşaq atasıyam, yenə də deyirəm. Nə vaxta qədər uşaq, balaca uşaq xəstədir, dərman almağa da pul yoxdur. Yatır, yataq xəstəsi kimi bir şeydir, boy da çıxmır, artmır, dişi də çıxmır. Yəni xəstədir. Özüm 1-6 ay əsgər olmuşam Tovuzda. Gəlmişəm, vani biletim də var. Xidmət eləmişəm, bu dövlətə xidmət eləmişəm. İndi dövlətdən iş istəyirəm, mənə vermirlər. 12 ildir işsizəm mən. Nə vaxta qədər işsiz qalacağam bəs mən? Mən Saatlı rayonunda fəhlə işi tapa bilmirəm, amma rayonu talan edən İlham Quliyevin oğluna Lənkəran rayonunda pomp prokuror işi tapılır. Su daşqınları oldu. Su daşqınları Telman kənd rayonunda oldu, yoxsa Xələflə minbaşılı zonasında oldu, Arazın böyründə. Gəldi su bastı bizim evə, iki otaqlı evinçə öz evindədir. Qaynatamın evində yaşayıram mən. Ev də tapa bilmirəm yaşamağa. Ata atıb gedib Rusiyaya uşaq vaxtından böyümüşəm küçələrdə. İndi isə qaynat evində yaşayıram. O da 3-4-də bir otaq. Bizə ev tapılmır, gedib Telman kənd rayonunda su daşqınlarında, nə bilim Ağrabaz kəndində ev tikdiriblər. Amma halbuki bizə ev heç bir şey olunmayıb. Yoldaş dövlət başçısı İlham Əliyev, sizə səslənirəm. Respublika prokurorluğu, sizə səslənirəm. Bu evlər tikildi, bizə heç nə olmadı. Bəs İlham Quliyev qardaşına 5 mərtəbənin dalında necə oldu imaraca tikdirdi, villa tikdirdi orada. Onun ailəsi, şəhid ailəsi də, qazi ailəsi də. Biz gedirdik, anamla gedirəm icra hakimə, deyir ki, qazi ailələrdir, şəhid ailələrdir. Onlar şəhid ailəsi də, qazi ailəsi də. Bəs biz nəyik? Biz burada onda deyib elə çıxır ki, biz onda vətəndaş deyilik də. Yəni yaşamayaq bu bazarda, harada yaşayaq? Cənab Prezident, deməli biz gedirdik icra hakimində Yusuf Əlinin yanına. Deyirdi, peşə məktəbi söküləcək Saat rayonunda. Peşə məktəbindən söküntüdən sizə kömək eləyəcək, həyətdüzdə, baduzda bir otaq ev tikəcəksiniz. Getdi, olmadı. Bəs necə oldu ki, getdilər başqalarına, haradasa nəsə imaracaq tikdilər, yaratdılar, amma bizə heç bir şey eləmədilər. Yusuf Əlinin nəyə görə obyekti var? 125 metr uzunluğunda, Molləzi körpüsünün yanında, Saat rayonunda. Hardan tikdi onu, necə tikdi, onu heç bir prokuror araşdırmadı. Dövlət başçı